Millət Yaxın Oturun söhbət var. Yadınıza gələr. Türkiyədə 15 Təmuz hadisələri yaşananda İlham Əliyev Dərdoğana güya dəstək vermək üçün FETÖ-çuların məktəblərini bağlayıb onları ölkədən sürgün etmişdi. Bəziləri deyə bilər ki, axı kişi qardaşına dəstək üçün hamısını vəzifədən azad edib cəzalandırdı. O zaman bu şəxsə diqqətlə baxın. Bu şəxs Prezident Aparatının keçmiş şöbə müdiri Elnur Aslanovdur. İlham Əliyev Elnuru FETÖ söhbətinə görə tez-tələsi işdən çıxarmışdı. Belə ki, Elnur bir zamanlar, elə indi də Sokarın FETÖ ilə geniş əlaqə qurması üçün yardım etmişdir. Bu gün də davam edir. İlham Əliyev bu adamı sözdə işdən çıxararaq qardaş Erdoğanın yanında hörmət qazanmağa çalışmışdı. İndi bilirsiniz, Əliyev və Sokar Elnur üçün ölkədə və ölkədən kənarda hansı şəraitlər yaradıb. Məsələn, Ukrayna onun üçün alınan şəkər zavodundan başlaya bilərəm. Zavodun dəyəri 10 milyon dolara yaxın olub. Sual edirəm, Elnur pulu hardan əldə edib və bu zavodu alıb? Qeyd edim ki, Elnur Aslanov sabiq deputat Rəbiyyət Aslanovanın oğludur. Rəbiyyət xanım bir zamanlar ölkədə az oynadan deputatlardan biri olub. İddia edilir ki, Rəbiyyət xanımı Gülənə ərə vermək istəyiblər. Amma bu arzu elə arzu olaraq da qalıb. Elnur bununla da kifayətlənmək, belə ki, Rusca, İngilizcə, Ərəbcə fəaliyyət göstərən Pazəkat Qlobal şirkətinin başına FETÖ-nun Azərbaycandakı imamı olan Elnur Aslanov gətirilib. Aslanov sosial şəbəkdəki paylaşımları ilə dini istismarçılığı buradan idarə edir. Şirkətin saxtaşırağına inanan xeyriyyətçilərin məzlumlara yetişəcəyini düşünərək göndərdiyi zəkat və yardımlar FETÖ-nun kasasına daxil olur. Qeyd edim ki, bu xeyriyyə təşkilatına ən çox yardım edənsə Azərbaycan Dövlət Neft Şirkəti olan Sokardır. Sokar bura köçürülən pulları öz adından etmək. Böyük maliyyə imkanları olan Aslanovun Ukraynada FETÖ ilə əlaqələrin kəsilmədiyi iddia edilir. 2017-2018-ci illərdə onun Ukraynanın Lvov şəhərində bir qrup Azərbaycanlı və Türkiyəli iş adamlarının toplantısına qatıldığı məlumatda yayılmışdı. Məlumatda bildirilirdi ki, toplantının iştirakçıları əsasən Türkiyə və Azərbaycandan Gülən şəbəkəsi ilə FETÖ ilə əməkdaşlıqda ittiham olunan və bu səbəbdən mühacirət edən şəxslər olub. Sonda isə qeyd edim ki, Elnur növbəti dəfə növbədən kənar keçiriləcək parlament seçkiləri üçün hazırlanır. Sokar rəhbərinin ona söz verərək bildiriblər ki, səni Azərbaycanın ən yüksək vəzifəsinə gətirəcək. Bəziləri iddia edərək bildirir ki, Elnur Aslanov gələcəkdə prezident kürsüsünə otura bilər. Çünki Elnur FETÖ qruplaşmasının ən ali məqamlarında yer tutur. Məhəmməd Mirzəli, Made in Azərbaycan.